Bu arada Qriqoryanın başqa bir mövqeyi də var idi. Bu yolla bağlı, düzü dörd kəndin Azərbaycana verilməsində bir sıra əsas məsələlərdən demək olar ki, bir də bu Ermənistanla Gürcüstanı birləşdirən yol məsələsidir. Dünəndən o da müzakirə olunur ki, bəs düzdür, alternativ var, çəkiləcək, müəyyən bir maliyyə vəsait də ayrılıb, ancaq bir vaxt tələb eləyir. Yəni onların açıqlaması da təbii ki, bu 2-3 ay bir vaxt olacaq, vaxt alacaq. Yaxşı, bu 2-3 ay müddətində o yoldan istifadə edənlərin ümumiyyətcə deyək erməni tərəfinin, yəni Ermənistan hakimiyyətinin və ya sakinlərinin bir narahatlığı var. O müddətdə vəziyyət necə olacaq və həmin yolun Azərbaycan üçün əhəmiyyəti nə olacaq? Bu yolun Azərbaycan üçün əhəmiyyəti bəllidir. Çünki bu Ermənistanın strateji kommunikasiyalardan biri və bəlkə də əsasıdır. Və bu strateji kommunikasiyanın bir hissəsi bizim nəzarətimizdədir. Deməli, bu yoldan hər keçirilən yüklər, hər keçən insan, hər keçən nəqliyyat vasitəsi nəzarətimizdədir. Təbii ki, bu, yəni heç müzakirə etməyə bir mövzu da yoxdur. Təbii ki, bu bizim xeyrimizdədir, lehimizdədir. O ki, qaldı ermənilərin narahatlıqlarına, yenə də hər şey Ermənistanın bu gedən danışıqlarda yanaşmasından asılı olacaq. Azərbaycan öz iradəsini, öz xoş məramını göstərə bilər ki, siz 2-3 ay vaxt istəyirsinizsə, biz sizə həmin o 2-3 ay vaxt ərzində, müddət ərzində müəyyən güzəştlər, müəyyən necə deyərlər, imtiyazlar verə bilərik. Amma yenə də bu bizim qərarımızdır. İstəsək verərik, istəsək vermərik. Verməyik, bəli.